İstər səbəb, müəllimin ağır zəhmə qorxudur. Əlimdə belə bir ixtiyar ola. Qaytaram günləri, döndərəm geri. Tarixdə bir ilkin ixtiyar olan, yaşayan təzədən ötən günləri. O zamanlar ola, o vaxtlar ola. Məlahət müəlliməmə şagird ol. İstər yerdə yaşa, istər səmada, hər kəsin qiyməti var bu dünyada. Tanrıya bənzəyən olsa da, deyildir. Müəllim, müəllim, müəllim.